Lan dayı, deyirəm bəlkə bizə biraz fəhlə qüvvəsi yollayasınız. Jekdən bir 3-4 nəfər. Yo, heç bir fəhlə məhlə lazımdır. Qələt vələdə, ne deyirəm ona qulaq az. Tut bunu. Özümüz işləməliyik. Öz qüvvəmizlə. Necə deyərlər, metodum narodni stroyka. Belə də lazımdır. Zəhmət olmasa qoy başıma bunu. Ne? Yoldaş Zeynalov, nahara uşaqları deyirəm araq alım, yoxsa partfen alım, hə? Piriri, piriri.